Salam, bura qədərki mövzularda Allahın varlığı barədə elmi dəlilləri ortaya qoymuşduq. Bugün din haqqında silsilə mövzulara start veririk. İnsanın din mövzusunda düşüncələri onun din haqqında daşıdığı informasiyalardan qaynaqlanır. Sovetlər dönəmində yaşayan insanlar din haqqında ilk informasiyaları qədim dünya tarixi kitablarından almışlar. Çox qəribədir. Bu kitablarda qədim Yunanıstanda din, qədim Romada din, qədim Misirdə din başlıqları altında insanlara təqdim olunan mənbələrdə dəniz Allahı, şərab Allahı, günəş Allahı, ticarət Allahı kimi ifadələrə rast gəlirik. Və hələ də bilmirik ki, bu ifadələr oxucuda şüuraltı olaraq din haqqında əfsanə və mif təsəvvürü yaradır. Bu cür ifadələri oxuyan müasir insan artıq kiçik yaşlarından dinin əfsanə və nağıl olmasına köklənir və bu düşüncə ona din mövzusunda araşdırma aparmağa mane olur. Yaxşı, sizcə Sovetlər dönəmində dinin bu şəkildə əfsanə və mif kimi təqdim olunması bir təsadüfdürmü? Əlbəttə ki, xeyr. Əslində, dinin bu cür təqdim olunması həmin kitabları tərtib edən materialist düşüncəli tarixçilərin dini qeyri-ciddi bir sahə kimi tanıtdırmaq istəyindən irəli gəlmişdir. Hə, buna dəlilim nədir? Diqqət edin, qədim Misirdə din başlığı altında Misir padşahı olan Fironu təqdim edən bu kitablarda Fironla bir dövrdə yaşayan və dövrün ən tanınmış simalarından olan Musa peyğəmbərin, Yaqub peyğəmbərin, Yusuf peyğəmbərin adı çəkilmir. İslam alimləri həmən materialist düşüncəli tarixçilərə sual verir. Əgər siz doğrudan da bu kitablarda din haqqında həqiqi araşdırma aparmışsınızsa, onda nə üçün təsvir etdiyiniz Fironla eyni zamanda yaşayan və dövrlərinin ən tanınmış ictimai xadimləri olan Musa peyğəmbərin, Yusuf peyğəmbərin, Yaqub peyğəmbərin adlarını bu kitablarda çəkməmsiniz? Çox qəribədir. Qədim ölkələrin tarixini təsvir edən tarix alimləri bilərəkdən öz kitablarında İsa peyğəmbərin, Musa peyğəmbərin, Süleyman peyğəmbərin, İbrahim, İmran, Zəkəriyyə kimi peyğəmbərlərin adlarını çəkməmişlər. İlk dəfə dəmirdən zireh və alətlər hazırlayan Davud peyğəmbərin adı bu kitablarda çəkilməmişdir. İdris peyğəmbər ilk dəfə insanları bir yerə toplayaraq onlara bəzi elmləri dərs şəklində tədris etmişdir və dərs kəlməsinin də İdris adı ilə eyni köklü olduğu bildirilir. Lakin həmin tarixçilər İdris peyğəmbərin adını bu kitablarda çəkməmişlər. Bəli, bu iddianın qarşılığında onlar yalnız bir cavab söyləyirlər. Tarixçilərin vəzifəsi deyil ki, kitablarda bütün insanların adlarını çəksinlər. Lakin özləri də yaxşı bilirlər ki, adlarını çəkdiyim bu peyğəmbərlər sıradan bir adamlar olmamışlar. Onlar öz dövrlərinin ən tanınmış ictimai xadimləri olmuşlar. Və hətta Yusuf peyğəmbər öz dövrünün Fironunun baş vəziri postunda təmsil olunmuşdur. Necə ola bilər ki, qədim dünya tarixi kitablarında heç vaxt həyatda yaşamayan Prometey əfsanəsindən bəhs olunur, amma Tövrat, İncil və Qurandan başqa bir çox tarixi mənbələrdə adları çəkilən bu peyğəmbərlər haqqında məlumat verilmir. Digər bir açıqlama, əgər adını çəkdiyim bu şəxsiyyətlər doğrudan da həyatda yaşamayıblarsa, onda bəs nə üçün tarix boyu insanlar elə həmən materialist tarixçilər də daxil olmaqla öz övladlarına müqəddəs peyğəmbərlərin adlarını qoymuşlar. Bu da mı təsadüfdür? Bəli, qərb cəmiyyətində Maysey, yəni Musa, Salomon, yəni Süleyman, Avraam, yəni İbrahim, David, yəni Davud, Yakob, yəni Yaqub, Yusuf, yəni Yusuf kimi adlara hər yerdə rast gəlmək olar. Bütün bu deyilənlərdən nəticə alırıq. Sovetlər dönəmində təhsil alan insanlar onlara dinin qərəzli şəkildə təqdim olunmasını nəzərə almalı və mütləq din haqqında informasiyalarına yenilik gətirməlidirlər. Çünki insanın əsl taleyi onun zehnindəki informasiyadan və buna əsaslanan davranışdan asılıdır. Mövzunun ardı var. Bizi mütləq izləyin.